Son dəqiqə, cəbhədən yeni xəbər var. Ermənilərin növbəti təxribatı. Amma bu səfərki təxribat onlara baha başa gəldi. Videoya keçməzdən əvvəl kanala abunə olmağı və bildirimləri açmağı unutmayın. Mövzu haqqında sual və fikirlərinizi rəylər qismində bildirə bilərsiniz. Əldə olunan məlumata görə, dünən gecə saatlarında ermənilər Kərbəcərin Zəylik kəndi yaxınlığındakı yüksəklikdə mövqe tutmaq istəyiblər. Buna cavab olaraq, ordumuz həmin dəstəni geri atıb və Zəngəzurun yuxarı sorça istiqamətində olan yüksəkliklərdə ermənilərin 2 müdafiə postunu ələ keçirib, 5 erməni terrorcusunun yaralandığı bildirilir. Müdafiə Nazirliyindən məlumat. Ermənistan-Azərbaycan dövlət sərhədinin Laçın rayonu sahəsində vəziyyəti gərginləşdirmək məqsədi ilə Ermənistan Silahlı Qüvvələrinin bölmələri növbəti təxribata cəhd göstərib. Noyabrın 14-ü səhər saatlarından başlayaraq Ermənistan Silahlı Qüvvələrinin bir qrup şəxsi heyətinin və texnikasını Laçın rayonunun sərhədi istiqamətində cəmləşdirilməsi, o cümlədən təxribata hazırlığı bölmələrimiz tərəfindən müşahidə edilib. Ermənilərin növbəti təxribatının qarşısını almaq məqsədi ilə Azərbaycan ordusunun bu istiqamətdə yerləşən bölmələri təxirə salınmaz tədbirlər həyata keçirib. Əməliyyat şəraitinə uyğun olaraq ordumuzun bölmələri tərəfindən əvvəlcədən müəyyən edilmiş plana əsasən zərri fəaliyyətlər icra olunub. Nəticədə qarşı tərəfin hərbi qulluqçuları ərazidən çəkilməyə məcbur edilib. Hazırda əməliyyat şəraiti nəzarətimiz altındadır.